Mən olmalıyam bahar qızı, mən. Əsl bahar qızına namizəd bir dənə var, o da ki, əlbəttə ki, mənəm. Daha yaxşı olsan, bəlkə olar o da, belə də. Ham Novruz bayramında barışır, sizsə bugün küsürsünüz. Heç küsməyin yeridir, yardır küsməyin yeridir. Görmürsən ona nə deyir, o deyir ki, bahar qızı olacaq. Küskün halda dayanmaq olmaz. Yaxşı, bax, sənə görə, ancaq sənə görə. Sağ Elvis. Xəyalə. Hamı küsənlər barışır, hamı küsənlər barışır, hamı küsənlər barışır. Bayramınız mübarək!